Yeri gəlmişkən, indi digər bir məlumata nəzər salacaq. Azərbaycana Avropadan ümumi sayı mindən çox olan cins damazlıq qoyunları gətirilib və bu qoyunların əsas xüsusiyyəti ətlik, südlük olmasıdır. 4 fərqli cinsdən olan qoyunlar Avropada da qapalı, yəni intensiv saxlanma şəraitində saxlanılır. Ölkəyə gətirilən qoyunlar Lakaun, Landşaft Merino, Ile de France və Suffolk cinsindəndir. Cins damazlıqları yerli qoyunlardan fərqləndirən bir sıra məqamlar var. Bu isə həmin cinsdən olan heyvanların qapalı şəraitdə saxlanılmasından qaynaqlanır. Yerli və gətirilmə heyvanlar arasındakı fərqlilikləri mütəxəssislər 3 qrupa ayırırlar. Birincisi, bunlar vaxtından tez cinsi yetişkənliyə çatır ki, bu fermi təsərrüfatla məşğul olan insanlar üçün çox böyük bir üstünlükdür. İkincisi, bunlarda bu mövsümdən asılı olmayan doğumlar olur. Bu da artıq quzu alımına və yaxud da ətli quzu yetişdiriciliyinə böyük bir üstünlük verir. Üçüncüsü də bunların ekizlik sürü daxilində ekizlik doğum faizi %85-in üzərində olur. Bu göstərici təsərrüfatda quzu ətinin istehsalının artmasına gətirib çıxarsa da, damazlıqların necə yemlənəcəyi maraq doğuran digər bir məsələdir. Mütəxəssislər onu da əlavə edir ki, istər yerli, istərsə də xarici qoyunlar ehtiyacları olduğu qədər yeyir. Yəni, öz çəkisinin 3% həcmində. Fərqliliyi yaradan məqamlardan biri isə heyvanların saxlanma şəraitidir. Yerli qoyunlar örüş otlaq sahələrində bəslənir. Bu zaman onlarda yem stresi formalaşır. Xaricdən gətirilən damazlıqlar larda isə qapalı şəraitdə yetişdirildikləri üçün yem stresi olmur. Bizim qoyunlar mövsümdən asılı olaraq boğaz olurlar. Bunda səbəbi heyvanların illər keçdikdə onların yem yaddaşlarında qalan bir şey var. Məsələn, qış vaxtlarında yem az olur. O yüzden qış vaxtlarında bizim heyvanlar çox da boğaz qalmırlar. Amma bunlarda artıq o yem stresi olmadığına görə, yəni ilin istədiyi vaxtı yem yediklərinə görə bunların boğazlıq müddəti fəsildən asılı deyil. Gətirilən heyvanlar fermerlərə dövlət dəstəyi mexanizmi ilə satılır. Bu isə heyvanların əlçatanlığını təmin etmək məqsədi daşıyır. Belə ki, damazlıq heyvanların dəyərinin 60%-ni dövlət ödəyir. Yerdə qalan 40%-i ya fermer bir dəfəyə ödəyərək, ya da 25% ilkin ödəniş etməklə həmin heyvanları əldə edə bilər. Yerdə qalan 15% isə banklar tərəfindən 3 il müddətinə kreditləşdirilir və fermerlərə daha bir yeni bir üstünlük yaranır ki, mərhələli şəkildə həmin heyvanın dəyərini ödəsinlər. Fermerlərimizin, xüsusilə qoyunçuluqla məşğul olan fermerlərimizin xaricdən gətirilmiş cins heyvanlara marağını artırıqdır və nəticə itibarilə ötən illər ərzində, son 2 il ərzində ölkədə bu cür damazlıq heyvanların saxlandığı təsərrüfatların sayı artıb. Ümumiyyətlə, xaricdən cins damazlıqların gətirilməsi ölkədə heyvandarlığın cins damazlıq tərkibinin yaxşılaşdırılmasına istiqamətlənib. Çünki yerli şəraitə tez adaptasiya olan ətlik, südlük, ətlik və südlük məhsuldarlığı və keyfiyyəti yüksəkdir. Hazırda həmin heyvanlar yerli iqlim şəraitinə uyğunlaşma prosesini keçir.